San Agustin de Acolmán manastırının, yəni ilk manastırlardan birinin həyətində yerləşən məşhur xaçı araşdırırıq. Bura İspaniya işğalından sonra yerli xalqın dinlərini dəyişdiyi yerdir. Acolmandakı bu xaç əslində həyətdə yerləşirdi, amma hazırda o, köşənin qarşısındakı missioner kompleksin girişində yerləşir. Atrium adlanan həyət kompleksin mühüm hissələrindən biridir. Təsəvvür edin ki, açıq səma altında çox böyük bir həyət var. Burada mərasimlər keçirilir. Və yeni qəbul olunmuş insanlara xristianlıq haqqında mühazirələr oxunur. Buradakı adamlara balkon ibadətgahına müraciət edilirdi. Bu yer çox məqsədli və mühüm yer idi, həmçinin ziyarətgah bayrazının düz ortasında yerləşirdi. Bu xüsusən dərəcə didaktik, yəni xristianların xristianlıq haqqında vacib məlumatları öyrənə biləcəyi ibrətəmis bir vasitədir. İctimaiyyətə öyrədilməsi istənən mövzular arasında İsanın başına gələn hadisələr, xüsusən də İsanın çarmıxa çəkilənə qədər yaşadığı sınaqlar da var idi. İsanın başına gələnlər haqqında daha çox məlumatı ehtiva edən bir sıra simvollardan istifadə olunub. Monastırın içərisindəki tağlı yollarda əzabları təsvir edən çox gözəl divar rəsmləri var. Buradakı isə əzabla əlaqələndirilmiş simvolların tək bir yerdə toplanmış halıdır. Məsələn, Xoruz banlamazdan əvvəl müqəddəs Piotrun İsanın həvarisi olduğunu 3 dəfə inkar etməsinə işarə edən xoruz simvolu qoyulmuşdur. İsanın çarmıxa çəkildiyi zaman başında taxdığı tikən tacını da görürük. Və onun bir sıra müxtəlif simvolları var. İsanın başındakı, Avqustluların simvolu olan dəyilmiş ürək xaçın bu manastıra aid olduğunu simvollaşdırır. Xaçın qolları müxtəlif naxışlar ilə bəzədilib. Yarpaqlar, çiçəklər və s. Orada görünən gülünbahar çiçəyinin bir növüdür. Nahoax xalqının dili olan Nahatıl dilində bu çiçəyə sempaksocil deyilir və ölüllər günündə hələ də istifadə olunur. Qısaca bu çiçək ölümlə əlaqələndirilir. Bu əsəri şərh etməyin müxtəlif yolları var. Məsələn, bayaq qeyd etdiyimiz Nahua xalqlarından biri bu çiçəkləri İsa'nın əzabları ilə asanlıqla əlaqələndirə bilər. Onu da nəzərə almalıyıq ki, burada vizual ikidillik kimi də xarakterizə edə biləcəyimiz bir şey var. Xaç simvolu Mesoamerikaya Avropalılar tərəfindən gətirilən bir şey deyil. Əksinə, uzun illərdir Mesoamerikada mövcud olan qədim simvoldur. Onun məhsuldarlıqla, kosmosla, kainatın mərkəzi ilə əlaqəsi var. Buna görə də orada yaşayan insanlar Bu əsəri ya da xaçı iki fərqli şəkildə şərh edə bilər. Həmçinin sənətçi də böyük ehtimalla yerli rəssam idi. Bu manastırları inşa edən və dekorasiya edən insanlar da yerli insanlar olub. Xaçın aşağı hissəsindən biz Məryəm və İsa'nın əzabları ilə eyniləşdirə biləcəyimiz müxtəlif simvolları görürük. Bu fiqurun Bakirə Məryəm olduğunu düşünməyimizin səbəbi onun qollarını sinəsinin üstündə çarpazlaşdırması və bu duruşun Məryəmin o vaxtlar Avropada ölmüş oğluna yas tutaraq təmsil olunması idi. Bunun yanında həmçinin kəllə, qıvrılmış ilan və diskə bənzəyən simvollar da var. Xaç əslində çox köhnədir. Yeni İspaniya tarixinin ilk zamanlarında hazırlanmışdır. Bunun 1540-1560-cı illər arasında edildiyini düşünürük. Bu xaç digər monastırlarda xaçlar arasında mühüm yer tutur. Əvvəl dediyimiz kimi, bu həyətdəki xaç eyni zamanda ibrətəmis xaçıdır. O insanlara xristianlıq haqqında, xristian olmaq nə demək olduğu haqqında məlumat verirdi. Şəkillər də bu məqsədə xidmət edirdilər. Şəkillərin çevrilmə prosesində mühüm yeri var idi. Çünki onlar müxtəlif dillərdə danışan insanlara Xristianlığın nə olduğunu öyrətmək üçün istifadə olunurdu. Yəni yazıya ehtiyac duymadan mesajları yalnız şəkillərlə çatdıra bilirdilər.